Nə üçün təkcə oruc tutmuyor? Bu orucunuz ki var sözün, bundan böyük şeylər ala bilərsiniz. Ramazan ayı qutaranda fitir bayramın duasını oxumusunuz, qunut duasını. Bilirsiniz, Ramazan ayı bitəndən sonra bizə əsl mükafat fitirdə veriləcək. Ən ağırda tam neymətləri verəcək. Elə bir işləyirsən, maaş verəcəklər sənə, ayın axırı vermirlər. Hərdən indi 10 manat, 15 manat isən ehtiyacın var, alırsan müdürdən, o heç. Bir də ayın axırında sənə maaş verilir. Ramazan ayının son mükafatı fitir bayramındadır. Fitirdə sizə son mükafat veriləcək. Siz fitir bayramın duasını oxumusunuzsa, görün duada Allahdan nə istəyirsiniz? Allah, salavatları ürəyinizə deyərsiniz. Ən tədxuləni fi kulli xeyrin ədxəltə fihi Muhammed və ali Muhammed və ən tuxricəni min kulli su'in əxrəçdə minhu Muhammed və ali Muhammed. Bax, qunutun duasındadır bu. Bir sən nə istəyirsən Allahdan? Allah, səndən istəyim nədir? 30 gün oruç tutmuşam mən. İstəyimi deyirəm sənə, ya Rəbbəl aləmin. Mənə cənnət vermə, cənnət öz yerində, onu ver. Amma ondan böyük şey istəyirəm səndən. Nə istəyirsən mənim əziz bəndən məndən? Mən səndən əhl-i beytvə nələr vermisən? Əhl-i beytvə verdiyin neymətləri səndən istəyirəm. Əhl-i beytvə hansı pisliklərdən çıxartmısan? O pisliklərin hamısından məni çıxart. Mən səndən bunu istəyirəm. Gör, hara getdi çıxdıq, ha? Məqam hara getdi çıxdıq? Xırda məsələlərdir. Böyük şeylər istəyirsən, çox böyük şeylər istəyirsən. Allah hətta bizdən nə istəyir Ramazanda bizdən? Deyir, dua eləyə öz yerində, amma səndən təkcə dua istəmirəm. Səndən münacat istəyirəm mən, münacat. Münacat bir üstünədir. Biz mənəvi məclisdir, qələb mənəvi də getsin məclisimiz axıra qədər. Münacatla duanın fərqi var. Münacat sözünün tərcüməsi nəcva kəlməsindən götürülüb. Nəcva pıçıldaşmağa deyərlər. Bir nəfərə ki, söz demək istəyirsən, yaxınlaşırsan, qulağına ki pıçıldayırsan, ona deyirlər münacat. Allah deyir, mənə çox, mənlə dua eləmə. Münacat elə, mənə o qədər yaxınlaş, çox yaxınlaş, ikisimiz olaq, tək sən mən, qutardı getdi, ki ikisimiz danışaq. Hər şeyi unut, qoy kənara, sən mən, qutardı getdi, ikisimiz. Ki mənə münacat elə. Necə ki, Musa Peyğəmbərə Allah dedi, Musa Peyğəmbər oruç tutub, Allah Musa Peyğəmbərə nə deyir? Deyir, ay Musa, niyə mənlə münacat eləmirsən? Ma yəmnə o kəmin münacəti. Niyə mənlə münacət eləmirsən sən? Dedi Musa ki, ya Rəbbəl aləmin, oruç ki tutmuşam, oruçdan da insanın ağzından biraz yaxşı qoxu gəlməz. Utanıram bu ağızdan səndən danışım. Dedi Musa, elə eləmə. Sən bilmirsən ki, ya, oruç tutan məndən danışanda, onun ağzından gələn o qoxunun iyi, müşk ki var, o nə qədər gözəl ətirdi, onun iyindən daha ətirlidir. Mən səndən danışmaq gözləyirəm. Mən istəyirəm, sən mənə danışasan. Düzdür, Ramazan ayında yatmağın öz ibadətdir, amma yatmaqla keçirməyək bu Ramazanı, həyifdir. Yatmaqla Ramazanı keçirməzlər ki. O ən aşağı verilən fəzilətlərdir sənə. Heç nə elə belə verilir sənə. Yatırsan ibadət. Amma ondan o tərəfə məsələlər var. Onlar üçün yaşamalıyıq. Onlar üçün həyatımızı sürməliyik. Ramazan ayı islah olmaq üçün çox mühüm və çox mükəmməl bir aydır. Elə bil ki, bir yolla gedirsən dağ, daş, dərə, təpə, səhra, bataqlıq, tikanlıq. Axırda deyirlər, narahat olma, get. Səni qabaqda bir dənə yol gözləyir, düz yoldur, orada da bir dənə maşın səni gözləyir. Gedəcəksən, çatacaqsan o maşına, maşına minəcəksən, maşın səni məqsədə çatdıracaq. Sən nə qədər əziyyət, gəldin, çatdırdın özün maşına, canın qutardı. 11 ay belə gedirdi, tikanlıqda, bataqlıqda, əziyyət, dərə, təpə, səhra. Axır Ramazanda gəlib çatmışı düz yola, indi nə qədər sürətlə getdiniz, özünüz bilərsiniz. Kim çox getdi, kimisi az getdi, kimisi də oturdu, yatdı bütün günü. O da özü bilər. Hər adam fərqli olacaq, inanın ki, fərqli olacaq. Allah səni üçün şeytanın əl qolun bağlayıb. Şeytanın əl qolu bağlanıb, yəni nə mənə zəifləyib də, da əl qolu bir adamın, rəqibin əl qolu bağlansa, rəqiblə vuruşmaq sənə çətindir. Gör, nə qədər mən zəif olmalıyam ki, rəqib əli qolu bağlı vuruşa bilmirəm onu ilə. O da var. Adam var, Ramazanda da əli günah eləyəcək. Çox zəifdir də. Çox cılız insandır.
O qədər zəifdir ki, hətta məsələn adı Ramazanda görürsən ki, iftara yaxın qışqırır onun üstünə, bunun üstünə hiss gəldi. Bu belə olmaz, belə Ramazanda oruç tutmazlar. Biraz özümüzü qorumalıyıq, saxlamalıyıq. Çox diqqətli olmalıyıq, çox diqqətli. Allah sənin üçün səmanın bütün qapılarını açıb Ramazanda. Səmanın bütün qapılarını açıb, cənnətin bütün qapılarını açıb. Bunların Allah hamısını sənin üçün açıb. Xanımlar və qardaşlarım, hamısı sizin üçündür. Nə gözəl. Bilirsiniz nəyə bənzəyir? Sanki 11 ay biz qəlb evinə Allahı qonaq eləmişdik. İndi bir ayda Allah bizi qonaq eləyib. Biz 11 ay qəlbimizi Allahı qonaq eləmişdik. Düzdür, yaxşı davranmadıq o qonaqla. Mən öz payıma deyim. Biz 11 ay o qonaqla yaxşı davranmamışıq. Biz 11 ay o qonağın istəyi yox, öz istəyimizə yata keçirtdik. Amma indi Allah bilsən nə deyir? Deyir, mənim 11 ay gəldim, sənin qonağın oldum, amma mənim qədrimi bilmədin. İndi mən səni qonaq edirəm, gör qonağa necə baxarlar. Gör qonağa necə baxırlar. Adi susmağı da mən zikir savabı verəcəm. Susursan, nəfəs alırsan, ha? Nəfəsvid eləyəcəm zikir. Susmağın olacaq zikir. Sən adi vaxtlarda heç danışanda ibadət eləmirdin məni ilə, zikir eləmirdin. İndi mənim ki qonağımsan, eybi yoxdur. Susmağın da zikirdir. Yatmağın da oldu ibadət. Heç sən oyaqlıqda ibadət eləmirdin 11 ayda. Amma indi yatırsan olur ibadət. Ki mən səni çox istəyirəm. Mən səni çox istəyirəm, həqiqətən. Bilirsiniz nə qədər insanlar olub ki, ya, bu Ramazan ayının orucunun arzusu ilə yaşayardılar, Ramazan ayında oruç tutmaqla arzusu ilə, yəni Allahdan həmişə diləyiblər, ya Rəbbəl aləmin, bizim canımızı oruc halda al. Belə insanlar olub tarixə. Yalvarıblar, ha, rəsmən Allaha ki, Allahım, oruc tutanda mənim canımı al. Cəfəri Təyyar eşidmişsiniz? Cəfəri Təyyar ələl-əsəlamın qardaşıdır, müharibədə ki, şəhid olmuşdu, gətirdilər, ona su verdilər, indi onun haqqında bir başbaq danışarıq ki, o orada oruç tutmuşdu, nə idi orucun mənası? Gətirdilər, suyu qabağına qoydular, şəhid oldu, yıxılmışdı yerə. Gətirdilər, suyu qoydular qabağına, dedilər, daha can üstündə, sən bədənin də su çox tələb edir, bu suyu işdə. Dedi, əgər sağ qaldım, iftara bu suyunu açaram iftarımı. İşdi birdən sağ qalmadım, orada açaram iftarımı, verməyin burada mənə. Bax belə insanlar. Qadınlar üçün deyim, xanımlar, eşidin siz üçün deyirəm. Tarixən bir xanım olub, Nəsibə addı xanım. Misirdədir qəbri. Misirə gedənlər o xanımın qəbrini ziyarət edirlər. Misirdədir. İmam Həsənin nəvələrindəndir Nəsibə xanım. Ömründə 6000 dəfə Quran xətm eləyib. Gecəsi gündüzü ibadətlə keçib. Əlin qaldırardı, nə dua eləyərdi, Allah qəbul eləyərdi. Bunun qapısına gəldilər, deyirlər, sənin Allahın qatında hörmətin çoxdur, dua ilə duan qəbul olar. Belə bir xanım idi. Can üstündə orucu idi. Orucu idi can üstündə. Can üstündə oruc alında yaxınlaşdılar, gətirdilər, qoydular suyu qabağını. Dedilər, Nəsibə xanım, bu suyla daha orucu poz. Xanımın cavabı üstün oldu. Dedi, Allah şahiddir ki, 30 ildir günbəgün oruç tuturam ki, oruc alında canımı Allah alsın. İndi Allah onu mənə nəsib edib, siz gəlmişsiniz mənə su qoyursunuz qabağıma. Məndən işiniz olmasın. İndi haram aylar istisna, günlər istisna. Ondan sonra dedi, Quranı gətirin, verin mənə. Gətirdilər, Quranı qoydular qabağına. Oruc ağızdan başladı, Quranı tilavət eləyə. Quranı oxuya, oxuya canın tapşırdı, dünyasını dəyişdi. Bax, belə bir xanım, Nəsibə xanım. İmanla, təqvayla. Hər adam imanla getməyəcək ki, bu dünyadan. Mən dəfələrlə demişəm, o qədər insanlar var ki, can üstündə olanda gəlib Allahdan danışırsan, qışqırır üstüvə. Deyə danışma. Allahın adını çəkmə. Qoymur. Hətta insanı o qədər sərt davranır ki, can üstündə olan insanlar var belə. Mən özüm belə can üstündə olan insanların başında dayanmışam. Çox çətin və qəliz anlardır ki, insan o anlarda Allah deməyi bacara. Çox danışanların dili lal olar. Çox lalların dili can üstündə açılar. Bəli, Allah deyər.
Orucluq bax belə bir aydı, üst tutub bizə, sizə gəlib ki, bizi çıxartsın o çirkabın içindən, bataqlığın içindən. Allah bizi qonaq eləyib. Qonaq sözü bu kiçik söz deyil, yəni bilmirəm, düşünürsünüz, Allahın qonağı olmaq çox heç kiçik məsələ deyil bu. Qonaqsan Allaha, Allahın süfrəsində əyləşmisən. Gedin, baxın, peyğəmbərlər qonaqla necə davranırdı? Oxumusunuz, peyğəmbər qonaqla necə davranırdı? Mən Qurandan bir dənə ayə deyim sizə İbrahim peyğəmbər haqqında. İbrahim peyğəmbər qonaqla Quranda ayə deyir, evinə qonaq gəldi, onlar kim idi, gələnlər bir başqa vaxt danışaram. Deyir, peyğəmbərə Allah Quran-ı Kərimdə deyir, həl ətəkə hədisu zəyfi İbrahim əl-mükərrəmin, mükərrəmin, buyur ay İbrahim, ay bizim peyğəmbər, bizim peyğəmbər Allah deyir. O İbrahimə ki qonaqlar gəldi ya, özdə əziz qonaqlar gəldi. O hadisəni bilirsən sən, qonaqdan danışanda Allah deyir, əziz qonaq. Buyur ya Rəbbəl aləmin, danış bilim. Deyir, İbrahim qonaqları görən kimi fərağ ilə əhli, fəcəə bi iclin səmin, getdi bir dənə buzov kesti. Mənim qonağım gəlib, İbrahim peyğəmbər. Bir kök özdə deyir, buzovu kesti. Kəsəndən sonra yeməyi Quran belə təqdim edir. Fəqarrəbəhu iləyhim, qal, ələ, təəkülün. Yeməyi kəsdi, gətirdi, qoydu qabağına, hazırladı, gətirdi, qoydu qabağlarına. Dedi, yemirsiniz yeməyi. Sanki dözə bilmir bu kəlməyi. Deyir, nə olaraq, yiyin də qonağımsız siz mənim, əziz qonağımsız siz mənim. Özü ayədə maraqlı nüansı nədir, o da budur ki. Deyir, yeməyi gətirdi, qonaqların qabağına qoydu. Nəinki qonaqları gətirdi, yeməyə çatdırdı. Bir var, yemək oradadır, qonağı durquzursan, gətirirsən, qonaq, gəl, otur burada yiyin. İbrahim qonaqlara əziyyət vermir. Harada otururlar, yeməyə gətirdi, qoydu qabağını. Siz əziyyət çəkməyin, mənim qonağımız. Adam var, evinə gəlirsən, qonaq yeməyi bir yerdə verir. Oradan durquzur, aparır, obrusu otaqda çay verir. Oradan durquzur, obrusu otaqda xütbə oxudurur. Axır bir bitkə çörək yiyəcəsən, bir 5-6 otaq gezirsən. Amma Peyğəmbər, İbrahim Peyğəmbər gəlib deyir, qonaq, sən mənim əzizimsən, mənim üçün çox dəyərlisən. Otur burada, otur burada. Yeməyi gətirdi, qoydu qabağına. Bu İbrahim Peyğəmbərin insana verdiyi, qonaqlara verdiyi dəyər. Və siz də bu cürləsiz bugün. Amma bilirsiniz nədir? Əsas məsələni deyirəm sizə bugün. Hünər qonaq olmaq deyil o. Hünər qonaq olmaq deyil. Hünər budur ki, o Allahın evinin ki bugün qonaq olmuşsan, elə bir həddə gəl çat ki, o Allahın evinin qonaq olma, Allahın evinin sakini ol. Nəinki qonağı?